Bu gün Fuad Əhmədlinin vaxtından əvvəl şərti olaraq azad edilməsi ilə bağlı vəkilin müraciətinə baxıldı. Fuad Əhmədli heç bir əsas olmadan 4 il müddətinə azadlıqdan məhrum edilib və hal-hazırda faktiki nəinki cəzasının haqq etmədiyi cəzasının 3/2-sini çəkib, hətta 4/3-ünü artıq çəkməkdədir. Amma bu gün məhkəmə nümayiş etdirdi ki, İlham Əliyevin məhkəmə islahatı ilə bağlı apardığı söz-söhbət, o sərəncam söz-söhbətdən başqa bir şey deyil. Məhkəmələr repressiya mexanizmi olaraq qalır. Yenə də Fuad Əhmədlinin şərti olaraq azad edilməsi ilə bağlı müraciəti rədd edildi. Fuad Əhmədlinin bundan sonra da cəza çəkmə müəssisəsində saxlanması haqqında qərar verildi. Məhkəmədə aydın oldu ki, təkcə məhkəmələr yox, elə Ədliyyə Nazirliyinin penitensiar xidməti də repressiya alətinə çevrilib. Penitensiar xidmət hər şeyi eləyir ki, cəza çəkmə müəssisəsində saxlanılan insanların vəziyyəti pisləşdirilsin. Ən müxtəlif bəhanələrlə, təsəvvür edin ki, absurd bəhanələrlə orada cəza çəkən insanlar şərlənir, onlara töhmət verilir, cəza verilir ki, onların vaxtından əvvəl azad edilməsinin qarşısı alınsın. Məsələn, bu gün məlum oldu ki, Fuad Əhmədliyə qarşı belə cəzalardan biri ondan ibarət olub ki, Məmməd İbrahimə qarşı ikinci saxta cinayət işi açılan zaman onun güya balışının altından bıçaq tapmışdılar. Fuad Əhmədli bir neçə o demək cəza çəkmə müəssisəsində saxlanılan məhbuslarla birlikdə bu məsələni müzakirə eləyib. Nə deməkdir bu? Əsir düşərgəsidir bu? Gestaponun əsir düşərgəsidir, yoxsa Azərbaycan Respublikasının penitensiar xidmətidir? Niyə müzakirə eləyə bilməz? Niyə hesab eləyə bilməz ki, bu haqsızdır? Niyə hesab eləyə bilməz bununla bağlı məsələləri? Və buna görə adamı cəzalandırırlar və tamamilə süni əsaslarla cəza çəkmə müəssisəsində saxlanılan adamlar vaxtaşırı cəzalandırılır ki, onlara qarşı yüngül cəzalar verilməsin, vaxtından əvvəl azad edilməsin. Ümumiyyətlə, məhkəmə hakimiyyətinin bir məqamı da çıxır ortalığa bu məhkəmə proseslərində. Azərbaycanda əvvəla həddindən artıq çoxlu sayda azadlıqdan məhrum etmə cəzaları verilir. Niyə görə Azərbaycanda alternativ cəzalardan istifadə olunmur? Əsasən, ancaq elə onu bilirlər, filan qədər müddətə azadlıqdan məhrum etmə. Dünyanın heç yerində bu qədər azadlıqdan məhrum etmə cəzası tətbiq olunmur. İkincisi, həmin bu azadlıqdan məhrum etmə cəzaları maksimum həddə olur. Üçüncüsü, bu insanlar, xüsusən bu ağır cinayət törətməmiş insan, 4 il bunu haqsız yerə məhkum etmişsiniz. Niyə görə 3 ildən sonra o 1/3 ilə çıxmalı idi, buraxmamışsınız? 1/2 ilə çıxmalı idi, buraxmamışsınız? Şərti olaraq vaxtından əvvəl azad edilmə hüququ vardı, etməmişsiniz. Həmin o deməli rejim qaydalarının yüngülləşdirilməsi haqqında qanunverici yönə tətbiq olunmalıdı, etməmişsiniz. Deməli ki, ölkədə məhbusların islah olunması, tərbiyə olunması siyasəti yox, məhbuslardan qisas alınması siyasəti aparılır. Onları incitmək, ən müxtəlif bəhanələrlə onları incitmək siyasəti həyata keçirilir. Beləliklə, Fuad Əhmədli həbsdə qaldı. Siyasi məhbusların sayını bir nəfər də olsa azaltmaq fürsətindən hakimiyyət istifadə etmədi. Hakimiyyət mesaj verir ki, onun qətiyyən dəyişmək fikri yoxdur. O yalnız qorxu yaratmaq, vətəndaşlarından qisas almaq, vətəndaşlarına əzab vermək, vətəndaşlarının acısını, əziyyətini artırmaq yolunu tutub və bu şəkildə də Azərbaycan xalqı özü toparlanıb, dinc demokratik mübarizəsi ilə bu hakimiyyəti dəyişməyənə qədər dəyişmək, bunların özlərini dəyişmək fikri yoxdur. Bugünkü məhkəmədən verilən mesaj bundan ibarətdir. Hər şey olduğu kimi qalır. Məhkəmələr də repressiya alətinə çevrilib, penitensiar xidmət də repressiya alətinə çevrilib və Azərbaycan xalqına qarşı qisas əməliyyatı davam edir. Deməli, bizim də mübarizəmiz davam etməlidir. Sağ olun.